süd vəzi giləsini sıxmayın, onsuz da sıxanda maye gəlir. Güya süd vəzini böyüdürlər, ancaq bunları eləmək əksinə süd vəzi üçün ziyanlıdır. Cinsi həyatı olmayan qadınların süd vəzlərində niyə daha çox problemlər rast gəlinir? Qonum qonşu nə deyər? Bunlar bu insanların həyatına ciddi təsir göstərir. Artıq çəki, hərəkətsiz həyat tərzi birbaşa süd vəzi xərçənginin yaranmasına səbəb olan faktorlardan biridir. Antiperspirant seçərkən də ehtiyatlı olmaq lazımdır. Süd vəzlərinizi güzgü qarşısına və yaxud da uzanarkən əllərinizlə yoxlamağınız önəmlidir. Hər birinizi xoş gördük, dəyərli dostlar, dəyərli izləyicilər, özəlliklə də xanımlar. Bugün süd vəzi ilə bağlı xanımları maraqlandıran çox maraqlı suallara müsahibəmizdə cavab tapacaqsınız. Mütləq bütün xanımlar müsahibəmizi sona kimi izləsinlər. Qonağımız isə mamoloq cərrah İndira xanım Səfərovadır. Xoş gördük. Xoş gördük sizi, Xəyalə xanım. Əminəm ki, bugün bir çox xanımları maraqlandıran, eləcə də məlumatsız olduqları məlumatları onlara vermiş olacağıq və faydalı olacağına əminəm. Çox sağ olun İndira xanım. Suallarımıza keçid alırıq dəyərli dostlar. Əgər sizdə maraqlandıran suallar varsa, şərh bölümünə yaza bilərsiniz. Keçdik maraqlı suallarımıza. Deməli, süd vəzində ələ dəyən kütlə, süd vəzində ələ dəyən yumru düyünlər ümumiyyətlə təhlükəlidirmi? Süd vəzdə ələ dəyən kütlə varsa, istənilən halda hər zaman həkimə müraciət etmək lazımdır. Çünki süd vəzdə ələ dəyən kütlə əksər hallarda xoşxassəli proses səbəbindən olur. Ancaq kiçik bir faiz olsa da süd vəzi xərçəngi səbəbindən süd vəzdə kütlə əllənə bilir. Süd vəzi şişləri özləri müxtəlif formaları vardır. Həm xoşxassəli, həm bədxassəli. Bunları əldə etmək artıq onkoloq, mamoloqun işi ilə bağlıdır. Burada müəyyən müayinələr var ki, onları edir və onlara da uyğun olaraq da dəqiq diaqnoz qoymaq mümkün olur. İndira xanım, bəs qoltuq altında ələ dəyən düyünlər ki var, bu düyünlər nədən formalaşır və bu düyünlərin xərçənglə əlaqəsi varmı? Qoltuqaltı nahiyədə əllənən düyünlərin səbəbi müxtəlif ola bilər. Birinci növbədə limfa düyünləri olur. Qoltuqaltı nahiyədə ələ dəyən bir kütlənin olması. İkinci növbədə əlavə süd vəzini xanımlar qoltuqaltı limfa düyünü və ya qoltuqaltıda bərkimiş sahə kimi də əlləyə bilirlər. Limfa düyünlərinin böyümə səbəbləri müxtəlifdir. Daha çox limfa düyünləri iltihabi proses nəticəsində orqanizmin iltihaba reaksiyası kimi böyüyürlər. Buna reaktiv limfa düyünləri deyirik. Bəzi hallarda infeksion xəstəliklər nəticəsində böyüyə bilər. Müəyyən infeksion xəstəliklər var ki, onlarda da limfa düyünü böyüyə bilir. Vərəm xəstəliyi məsələn. Digər hal kimi isə daha çox süd vəzi xərçəngi səbəbindən də böyüyə bilir. Süd vəzdə iltihabi proses olduğu zaman da limfa düyünləri böyüyür. Qoltuqaltı nahiyəni təbii ki, nəzərdə tuturam. Yəni istənilən halda limfa düyünləri böyüyübsə, səbəb araşdırıb tapılmalıdır və limfa düyünləri haqqında da çox vaxt belə məfhumat var ki, limfa düyün böyüyübsə xərçəngdir, amma dediyim kimi çox kiçik bir faizi süd vəzi xərçəngi səbəbindən böyüməyə düşür. Digər hallar isə təbii ki, həkim tərəfindən araşdırılıb tapılmalıdır. Tərkibində alüminium olan antiperspirantlar xanımlarda süd vəzi xərçənginə səbəb ola bilərmi? Xeyr, bir mənalı olaraq deyim. Nəyə görə? Alüminium süd vəzi xərçəngi yaratdığına dair belə bir tədqiqat yoxdur və yaxud da ki, antiperspirantların xərçəng yaratdığına dair bir tədqiqat işi yoxdur və nəticə də yoxdur. Ancaq təbii ki, bunlar qoltuqaltı nahiyədə tük soğanağına təsir eləyə bilər, tər vəzilərinin, piy vəzilərinin ağzı tutula bilər, iltihabi proses yarana bilər. Buna təsiri ola bilər antiperspirantların. Amma istənilən halda orqanizmdə alüminiumun artıq miqdarda olmağı toksik təsir göstərə bilər ümumi orqanizmə. Bəzən olur ki, çox belə deyim, istehsal edildiyi ölkədən və yaxud da ki, istehsalatdan asılı olaraq alüminiumun miqdarı çox olan antiperspirantlar olur. Təbii ki, bunları gündəlik istifadə edən zaman bəzi insanlar gün ərzində bir neçə dəfə antiperspirantdan istifadə etməli olur. Bu da tərləməyə bağlı olur və onlarda da bu problem yarana bilər. Ona görə də təbii ki, antiperspirant seçərkən də ehtiyatlı olmaq lazımdır. Süd vəzini sıxan zaman süd vəzindən maye gəlməsi, mayenin rənginin də dəyişə bilər, şəffaf ola bilər, bu süd rəngində ola bilər, yaxud da ki, qan rəngində. Bu mayenin hər hansı bir təhlükədən bir xəbər verirmi bizə?
Süd vəzindən ifrazat gəlirsə, Mhm. bunun səbəbləri çox müxtəlifdir. Hamiləlik ola bilər, ondan da gələ bilər ifrazat. Əgər abort olubsa, abortdan sonra süd vəzindən ifrazat gələ bilər. İltihabi proses varsa, ifrazat gələ bilər. Süd vəzi xərçəngi səbəbindən iltihab ola bilər, ifrazat ola bilər. Süd vəzinin xoşxassəli xəstəliyi səbəbindən də ifrazat ola bilər. Təbii ki, bunlar dərindən araşdırılmalıdır. Müəyyən müayinələr var ki, o müayinələr vasitəsilə bunun xarakterini dəqiqləşdirib bilmək olur. Sosial mediada bəzi paylaşımları görürəm ki, məsələn, hətta mütəxəssislər tərəfindən də paylaşılır ki, süd vəzi giləsini sıxmayın, onsuz da sıxanda maye gəlir. Ancaq bu düzgün bir fikir deyil. Çünki süd vəzi giləsini indi mammoloq işləyirəm, onkoloqam mən və gündəlik çox sayda pasiyent müayinə eləyirik və süd vəzi müayinəsi təbii ki, hər birində palpator müayinə eləyirik, əllə müayinə eləyirik və əllə müayinədə 10 qadından birindən maye gələr və yaxud da gəlməz. Yəni hər adamda olmur bu problem. Ona görə də bu problemi süd vəzi giləsi sıxılmalıdır, təzyiq olunmalıdır ki, orada ifrazat olub-olmadığını biz bilək. Yalnız artıq məsələn axardaxili papillomadır və çox proses uzun müddət davam eləyirsə, bu zaman öz-özünə oradan ifrazat gələ bilər. Çox zaman biz çıxarkən, təzyiq eləyərkən gilədən ifrazatı görürük. Yəni ifrazatın səbəbləri də müxtəlif ola bilər. Süd vəzi xərçəngindən əsasən də axardaxili süd vəzi xərçəngi olur ki, o zaman axardaxilidən ifrazat gələ bilər. Çox zaman onların rəngi olur qırmızımtıl, qəhvəyi rəngdə ola bilər, ət suyuna bənzər rəngdə ifrazat ola bilər. Amma ifrazat gələrkən mütləq həkimə müraciət etmək lazımdır. Çünki müəyyən hormonal səbəblərdən də gələ bilər. Bunu həkim araşdırıb tapmalıdır. Bəs İndiray kimi hamiləlikdən sonra xanımlarda süd vəzindən həm süd yaxud da ki, maye formasında axıntıların gəlməsi nə qədər müddət davam edir? Əgər hamiləlik bitibsə və doğuş baş veribsə, övladına süd verirsə, 1 il ərzində hamiləlikdə süd vermə uyğundur. Həm pasiyentlərə də deyirəm ki, 1 il ərzində övladınıza süd verin. Amma 1 ildən sonra artıq verilən südün övladınız üçün heç bir əhəmiyyəti yoxdur. Onun sudan fərqi yoxdur. Onsuz da övladınız əlavə qidaları qəbul eləyir və sizin ona süd verməyinizin onun üçün heç bir əhəmiyyəti yoxdur. Ancaq 1 yaşa qədər vermək lazımdır. Təbii ki, ana südü əvəz edilməz bir qidadır. Və artıq süd vermə dayandırılıbsa, 6 ay ərzində artıq süd vermə, yəni süd vəzindən ifrazatın gəlməyə dayanmalıdır. Əgər dayanmırsa, o zaman həkimə müraciət etmək lazımdır ki, səbəb nədir? Çox zaman prolaktin hormonu uzun müddətli yüksək qalır və bu səbəbdən də ifrazat gəlməyə davam eləyir. Müəyyən dərman preparatları var ki, onları verib südü tamamilə kəsə bilirik. Ola bilər belə bir sual yaransın ki, nəyə görə südü kəsirsiniz? Az da olsa gəlir, orada bir problem olmaz. Və yaxud da mayedir, axmır, qalsın orada. Bu gələcəkdə süd vəzi axarlarının genişlənməyinə, axardaxili iltihabi prosesə, duktitlərə və eyni zamanda da çoxsaylı süd vəzi kistlərin əmələ gəlməsinə səbəb ola bilər. Və kistlər də ilkin mərhələdə çox kiçik ölçülərdə heç bir ziyansız bir struktur olsa da, ancaq çox böyük həcmli ölçülərə çatanda artıq onlarda divaryanın komponenti əmələ gəlir və nəticə olaraq da gələcəkdə sistoadenokarsinoma dediyimiz kistadan inkişaf edən bir xərçəng növü var, o yarana bilər. Bu kimi hallar ola bilər. Yəni mərhələli bir prosesdir. Hardan başladıq? Ana olmaq, süd vermək, südü dayandırır, artıq süd dayanmır və proses gedir ta süd vəzi xərçənginə qədər gedə bilər mərhələli olaraq. Təbii ki, vaxtında süd vermə dayanmalıdır. Ümumiyyətlə ananın uşağa süd verməsi ananı gələcəkdə süd vəzi xəstəliklərindən qoruyurmu? Tədqiqat işləri bununla bağlı olaraq çox aparılıb və ancaq belə bir nəticəyə gəlinməyib ki, yəni süd verən qadınlar xərçəngdən qorunurlar. Ancaq süd vermənin birinci növbədə ana və övlad münasibətinə, yaxınlığına, ikinci əsas məsələ övladın qidalanması üçün çox böyük əhəmiyyətə malikdir. Həm də süd vəzi sağlamlığı üçün də əhəmiyyətlidir. Süd vəzinin müəyyən xoşxassəli dəyişkənlikləri var ki, süd vermə onlara yaxşı təsir göstərir. Məsələn, fibrokistik dəyişkənliyi olan xanımlar süd vermədən sonra bu problemin daha az hiss edildiyini və yaxud da tamamilə keçdiyini dedikləri, yəni müşahidə eləyirik biz. Və yaxud da müəyyən kistlər var, kiçik ölçülü kistlər də süd vermədən sonra azala bilir. Təbii ki, süd vermənin ümumilikdə orqanizm üçün faydaları çoxdur. Ailədə əgər süd vəzi xərçəngi varsa, anada yaxud da ki, nənədə, xalada
Bu problemin gələcək nəslə ötürülmə ehtimalı varmı? Bəli, süd vəzi xərçənginin genetik formaları vardır ki, əsas 2 geni biz yoxlayırıq, BRCA1 və 2 genləri. Bu 2 genin mutasiyası olan insanlarda təxminən 80% əgər bu mutasiyanı daşıyırsınızsa, süd vəzi xərçənginə tutulma riski yüksəkdir. Və onlar hər zaman əgər pasientlərdə müayinə eləyərkən deyirəm ki, yaxınınızda, ananızda, xalanızda, lap yaxın ana nənənizdə bu problem varmı? Süd vəzi xərçəngi və yaxud da yumurtalıq xərçəngi aşkar olunubmu? Əgər o xəstəlikdən əziyyət çəkən yaxınları varsa, onlara biz mütləq genetik test yoxlamağı tövsiyə edirik. Təbii ki, bu insana bağlı olaraq bəziləri elətdirir, bəziləri elətdirmir. Ancaq eləmək çox yaxşı olur. Çünki əgər bu genlərdə dəyişkənlik varsa, bu zaman pasientləri daha sıx müşahidəyə, müayinələrə çağırırıq və əgər xərçəngönü vəziyyət varsa, artıq süd vəzində müəyyən dəyişkənlik varsa, vaxtında aşkar eləyib qarşısını ala bilirik. Müəyyən ölçələr var ki, onlarda artıq bu genda dəyişkənliyi varsa, dəraltı mastektomi edib implant qoymağı və yaxud da müəyyən rekonstruktiv əməliyyatlardan istifadə etməyi qanunla etmək olur. Amma bizdə yalnız bu xəstələri müşahidədə biz saxlaya bilərik. Məsələn, hamının bildiyi Angelina Jolie'də də bu genlərdə onun anası və xalası bu xəstəlikdən dünyasını dəyişib, yumurtalıq xərçəngi də olmuşdu onda. O da süd vəzinin dəraltı toxumanı, süd vəzi toxumasını çıxarıb, implant qoyub və yumurtalıqlar da orada çıxarılıbdır, kastrasiya olunub cərrahi. Bu da gələcəkdə onun bu xəstəlikdən artıq tutulma riskini də aradan qaldırmış olur. Deməli, İndira xanım, süd vəzinin kiçik olması ümumiyyətlə hansısa bir problemin əlamətidirmi? Və həmin süd vəzlərini biz necə böyüdə bilərik? Xanımların ən çox belə verdiyi suallar budur. Kiçik ölçülü süd vəziyə, yəni olan xanımlarda bu problem var. Onlar bunun üçün müxtəlif vasitələrdən istifadə edirlər. Müxtəlif bitkilərdən hazırlanan kremlərdən daha çox istifadə edirlər. Sosial mediada onların reklamı da gedir. Ancaq bunları mən əsla tövsiyə eləmirəm. Müəyyən fizioterapevtik vasitələr var ki, güya süd vəzini böyüdürlər. Ancaq bunları eləmək əksinə süd vəzi üçün ziyanlıdır. Həm dəridə müəyyən allergik reaksiyalar yarana bilər. Süd vəzi daxilində qan dövranı daha sürətli ola bilər vurulan o gellərdən və nəticə olaraq da süd vəzidə əgər hər hansı bir xoşxassəli düyün var, onun daha da sürətli böyüməsinə səbəb ola bilər. Bunlar təhlükəlidir. Həkim nəzarətindən kənarda belə bir prosedurlar etmək ümumiyyətlə həkim olaraq da tövsiyə eləmirəm. Süd vəzi böyütmənin yeganə təhlükəsiz üsulu implantla böyüdülməsidir. İmplantlar, artıq müasir implantlar elə bir teksturada hazırlanır ki, orqanizm üçün heç bir əks göstərişi və ziyanı yoxdur onun, ömürlük olur və eyni zamanda da xanımlar gözəl görüntü əldə eləmiş olurlar və birdəfəlik olur. Daha aylarla gel vururlar və heç bir effekt əldə etmək orada mümkün deyil. Bunu şiddətlə tövsiyə etmirəm. Ümumiyyətlə, gel vurma məsələsini istərdim biraz aydınlıq gətirim. Müəyyən bir gellərin süd vəzinə yerləşdirilməsi, daha sonra həmin gellərin yarada biləcəyi fəsadlar, bunlar nələrdir? Mənim də bir neçə elə pasiyentim olub ki, süd vəziyə illər öncə süni gel vurdurub və süni gel süd vəzidə çoxsaylı düyün kimi əllənib. Süd vəzi böyüməyib. Sanki süd vəzidə bir 30, 40, 50 dənə düyün var. O cür bir əllənib süd vəzi daxili. Süd vəzinin səthi də dərsiz, elə bir ki, süd vəzidə selulit var. O necə budun ön və arxa hissəsində olur selulit. Elə bir görüntü veribdi. Xanım illərlə buna dözüb artıq gəlmişdi müayinəyə və nəyə görə gəlmişdi? Həmin vurulan bu geldə iltihab yaranmışdı, mastit də yaranmışdı. Nə etdik ki, əməliyyat eləyib onu təmizləyib çıxardıq və bir müddətdə xanım təbii ki, müalicə almalı oldu bu problemlə bağlı. Artıq bu süni gelləri mən rast gəlmirəm vurmağı, istifadə eləmirlər. Kosmetoloqlar bundan çox istifadə eləyirdi. Və yaxud da ki, piy vurdururlar. Bu da biraz təhlükəlidir. Yağ nekrozu yarana bilir və yağ nekrozundan sonra da iltihab proses də qoşulur və daha ciddi süd vəzidə fəsadlar, uzun müddətli müalicəyə ehtiyac olan hallar ola bilir. Bunu da tövsiyə eləmirik. İstərdim abortdan sonra süd vəzinin vəziyyəti ilə bağlı izləyicilərimizə maraqlı bir məqam var, onu aydınlıq gətirək. Ümumiyyətlə, abortun süd vəzinə zərərləri nələrdir? Abortun süd vəzinə, ümumiyyətlə, bütün orqanizmə zərərləri çoxdur. Süd vəziyə zərərləri haqqında danışmaq istəyirəm ki, süd vəzi artıq hamiləlik baş verdiyi zaman süd vəzidə hormonal
reaksiya olaraq böyüməyə başlayır. Qanda prolaktin hormonu, digər hormonların səviyyəsi yüksəlir. Yəni süd vəzinin həssas olduğu hormonlar nəzərdə tuturam və nəticə olaraq süd vəzi paycıqları, süd vəzi toxumasının miqdarı artmağa başlayır. Süd vəzi axarları genişlənir və artıq süd vəzi və orqanizm süd verməyə hazırlaşır. Və bu prosesi yarıda kəsdiyimiz zaman nə baş verir? Artıq buna hazırlaşan süd vəzdə geri dönüşüm olmur və yaxud da çox zəif olur. Nəticə olaraq böyümüş, inkişaf eləmiş süd vəzi paycıqları eləcə də qalır və uzun müddət xanım həm fibrokistik dəyişkənlik meydana gəlir, çoxsaylı kistlər meydana gələ bilir, axarlarda iltihabi proses meydana gələ bilir. Yəni bu hal süd vəzi sağlamlığı üçün ciddi bir ziyanlı haldır və dəfələrlə təkrarlanan bir neçə pasiyentim olub ki, sən soruşmuşam, deyir həkim, 100-dən az deyil. Yəni yüzlərlə abort eləyən qadınlarımız da var. Bu həm uşaqlığa, uşaqlıq boynuna, uşaqlıq cisminə çox ciddi təsir göstərən bir faktordur və bəzi hallarda daha hətta ölümlə nəticələnən abortları da yəqin ki, mediada da görürsüz, belə hallar olur. Çalışmaq lazımdır, qorunmalıdırlar. Müxtəlif mexaniki spirallar var ki, bunlarda mən hormonal spiralları da məsləhət görmürəm. Mexaniki spirallardan istifadə edə bilərlər. Çünki hormonal spirallar əgər hər hansı bir göstəriş yoxdursa, sadəcə olaraq hamiləlikdən qorunmaqdan ötürü qoyulursa, gələcəkdə ciddi fəsadlar verə bilər. Ona görə mexaniki spiralları daha təhlükəsiz hesab edirik. Bəs dərman qəbulu necə? Həblərin qəbul olunması qorunma üçün nə qədər tövsiyə olunur? Oral kontraseptivlərin istifadəsi süd vəzi sağlamlığı üçün yəni uyğun deyil. Çünki onların tərkibində hormonlar var və əgər qorunmaq üçün istifadə olunursa və süd vəzi müayinə olunmayıbsa, süd vəzdə hər hansı bir patologiya varsa, həmin həblərdən istifadə edən xanımlarda patologiyanın daha şiddətli təzahürünə və daha sürətli inkişafına səbəb ola bilir. Ona görə də bu kontraseptivləri təbii ki, həkim nəzarəti altında. Çünki gedirlər aptekdən özləri alırlar və başlayırlar istifadə eləməyə. Həkim nəzarəti olmadan bu tövsiyə olunmayan bir haldır. Çünki gələcəkdə daha belə ciddi nəticələrə səbəb ola bilər. İndira xanım, cinsi həyatı olmayan qadınların süd vəzlərində niyə daha çox problemlər rast gəlinir? Cinsi həyat ümumiyyətlə həm qadın, həm də kişi orqanizmi üçün, reproduktiv funksiyası üçün çox önəmli bir haldır. Məsələn, süd vəzi xərçəngi səbəbilə süd vəzi tamamilə götürülmüş qadınlarda, onlarda psixoloji olaraq bu əməliyyatdan sonra cinsi əlaqəyə biraz qorxu yaranır və onlar hesab edirlər ki, yoldaşları onları istəməz, bu təzə bədənlərindən utanırlar. Bu da gələcəkdə onlarda həm süd vəzi sağlamlığına daha ciddi təsir eləyir. Məsələn, digər süd vəzidə başlayır, süd vəzi daha şişkin, ağırlı və ağır olmağa və nəticə olaraq da bunları narahat eləyir. Biz də onun üçün çox əlavə dərmanlar təyin eləyə bilmirik. Eləcə də sağlam qadınlar üçün də ciddi fəsadlara, ciddi deməzdim, bir qədər fəsadlara səbəb ola bilir. Məsələn, süd vəzidə fibrokistik dəyişkənliklər yarana bilir. Süd vəzidə çünki hormonal fon dəyişir burada və nəticə olaraq da süd vəzidə hormondan asılı olan bir orqan olduğuna görə hormonal fonda dəyişkənlik süd vəziyyətdə birbaşa olaraq təsir göstərir. Aybaşı problemi olan xanımlara çox vaxt ginekoloqlar estrogen tərkibli hormonal dərmanlar təyin edirlər. Ümumiyyətlə bu cür dərmanların süd vəzinə təsirləri necədir? Menstrual pozğunluğu olan xanımlara, yəni təbii ki, burada tərəziyə qoymaq lazımdır. Menstrual pozğunluq nə dərəcədə ciddidir? Bəzən məsələn xəstə deyir ki, həkim 5 gün olurdum, indi oluram 4 gün. Buna görə dərman təyin olunur. Yəni çünki yaş keçdikcə təbii ki, menstruasiyanın günləri də azalır və müddət də qısa olur. Bu zaman təyinatı məsləhət görmürük. Amma ciddi əgər fəsad varsa, məsələn xəstənin var 28 yaşı və menstruasiya ola bilmirsə, təbii ki, burada dərman təyinatı mütləq lazımdır. Ancaq paralel olaraq, məsələn, hər zaman deyirəm ki, gedin süd vəzilərinizi ultrason eləyin, heç bir problem yoxdursa bu müalicənizi də eləyin və müalicədən sonra da paralel olaraq 3 aydan bir, 6 aydan bir süd vəzilərinizi bir müayinə elətdirin ki, onlarda hər hansı bir fəsada səbəb olub və yaxud da olmayıb. Bunu nəzarətdə saxlamaq. Nəzarət altında bunları etmək olar, amma nəzarətsiz şəkildə süd vəzidə bunu təyinat verilir, ancaq süd vəzi yoxlanılmayıb. Süd vəzidə əgər hər hansı bir düyün, törəmə varsa, bunların daha böyüməsinə və biraz
bəzi hallarda maliqnizasiya vermə ehtimalına da səbəb ola bilir. Yəni xasiyyətini dəyişə bilir, xassəsini. Yəni əgər hormonal bir müalicəyə Hı başlayacaqsınızsa, -hı. dəyərli izləyicilər, mütləq süd vəzninizi Hı yoxlatdırın. -hı. Çünki estrogen qadınlarda bildiyim qədərilə qadın hormonlarını artırır deyə Hı -hı. müəyyən süd vəznində problemlərə yol aça bilir. İstərdim kiçik süd vəzlərindən danışdın da biraz böyük süd vəzi olan xanımları maraqlandıran suallara keçək. Evet. Böyük süd vəzləri adətən rayon yerlərində yaşayan xanımlar çalışdıqları qədər gizlədirlər həmin süd vəzni. Amma bir Hı -hı. yaşdan sonra artıq onlar bir problem halına gəlir, çatır. Ümumiyyətlə böyük süd vəzlərinin kiçildilməsi prosesi necə həyata keçirilir və bunun xanımlara üstünlükləri nələrdir? Bu Azərbaycanda böyük ölçülü süd vəzləri olan xanımlar məsələn Avropa ölkələrinə nisbətən daha çoxdur və təəssüflər olsun ki, bizim milli mentalitetimiz, qonum-qonşu nə deyər, bunlar bu insanların həyatına ciddi təsir göstərir. Çünki həyata bir dəfə gəlirik və komfortlu yaşamaq, yaxşı yaşamaq hər bir insanın haqqıdır. İstər qadın olsun, istər kişi və böyük ölçülü olan süd vəzləri olan qadınlar müayinəyə gəlirlər. Bunu tövsiyə biz də edirik ki, əgər böyük ölçülü süd vəzniniz varsa, kiçiltmək lazımdır. Çünki bu həm də süd vəzi xərçənginin riskini azaltmış oluruq. Nə qədər çox süd vəzi toxuma varsa, o qədər mən belə deyirəm, sizdə daha çox xərçəng riski vardır. Biz kiçildərək xərçəng riskini də kiçiltmiş oluruq. Çünki xərçəng süd vəzi toxumasından inkişaf eləyir. Süd vəzi xərçəngi nəzərdə tuturam. Həm də böyük ölçülü süd vəzlərinin kiçildilməsi onurğa problemlərini aradan qaldırır. Sonra bel boyun ağrıları aradan qalxmış olur. Yayda bu insanları el arasında bişməcə, ekzema dediyimiz problemlər aradan qalxmış olur. Həmçinin də psixoloji olaraq bu xanımlar rahat olurlar. Cəmiyyət içərisinə çıxanda daha rahat olurlar, özlərini utanmırlar, əllərini bəzən önlərində tutub gəzir xanımlar, o qədər utanırlar. Qamətlərini əyirlər ki, sanki süd vəzini gizlədirlər. Bunlar aradan qalxmış olur, istədiyi geyimi də tapıb geyə bilirlər. Yəni mənə müraciət edən xanımlara tövsiyə eləyəndə deyirəm ki, yəni bunu əməliyyat sizə məsləhət deyir. Mən estetik əməliyyat istəmirəm, mənə nə deyərlər ki, estetik əməliyyat elətdirdi. Ancaq həkim çox narahatam. Ağrılarım var, belim çox ağrıyır, boynum çox ağrıyır. İl-ildən bu problem məni daha ciddi narahat eləyir. Hələ mən heç geyim, görkəmdən danışmıram da. Məni bu ağrılar çox narahat eləyir. Ancaq bu el qınağına görə mən bu əməliyyatı elətdirməkdən utanıram, çəkinirəm. Yəni çalışmaq lazımdır ki, biraz psixologiyamızı dəyişək, insanlara empati qurmağa çalışaq ki, bəli, bu insan üçün çətindir bunu elətdirir. Çünki onu daşıyan bilir ki, bunun nə qədər çətindir. Hər boyundan sanki bir adam bir 5 kilo, 6 kilo yükü asıb gəzsin. Bir 10 gün buna dözmək olarmı? Məsələn, bir gün ona dözə bilməzlər. Amma bu qadınlar ömürləri boyu bu çiləni və əzabı yaşamalı olurlar. Buna görə də həm də yaxınlarının qorxuları da olur ki, xərçəng riski var və dəfələrlə bu haqqda videolar da çəkmişik ki, əksinə bu xərçəng riskini azaltmış olur. Ona görə də əziz xanımlar, sizdə əgər bu problem varsa, bu əməliyyatı rahatlıqla elətdirə bilərsiniz. Xərçəng riskiniz bu əməliyyata bağlı olaraq tamamilə yoxdur. Təbii ki, həkim sizi öncədən müayinə etməlidir. Süd vəzninizdə heç bir problem yoxdursa, bu əməliyyatı edəcəkdir. Hətta mən xərçəng xəstələrinə də onkoloji xəstədir, gəlib kimya alıb, kimyadan sonra deyirəm və yaxud da birincili olaraq da qəbul etdiyim xəstələrə də eyni zamanda həm süd vəzi kiçiltmə əməliyyatı eləyirəm, həm də ki, oradan şişi də biz çıxarırıq. Yəni bunlar müasir əməliyyatlardır, onkoplastik əməliyyatlardır. Onkoloji əməliyyatla plastik əməliyyatın birləşməsidir, belə deyim. Həm xanım gözəl bir görüntü əldə eləyir, həm o dediyim problemlər aradan qalxmış olur, həm də xərçəng xəstəliyindən də, səbəbindən də bu əməliyyatı elətdirmiş olur. Yəni eyni vaxtda bu əməliyyatların icra olunması çox gözəldir. Çünki illər əvvəl xanımlar xərçəng xəstəliyi diaqnozu qoyulurdusa, süd vəzi tamamilə götürülür. Təxminən bir 20 il buna əvvələ qədər bu əməliyyatlar yox idi, ancaq bunlar müasir əməliyyatlardır. Həm xanımlar gözəl görüntü əldə edilmiş olurlar, həm də ki, bu xəstəlikdən sağalmış olurlar və aparılan son tədqiqat işləri onu göstərir ki, süd vəzi xərçəngi səbəbindən tamamilə süd vəzi götürülmüş qadınlar və süd vəzi qorunan qadınlar, saxlanılan qadınlar tədqiqat işləri aparılıb və müəyyən olunub ki, süd vəzi saxlanılan qadınlarda yaşama müddəti, yaşaması daha uzun müddətdir, nəinki süd vəzi tamamilə götürülən qadınlar. Ona görə də orqan qoruyucu əməliyyatlardan qorxmasınlar, onkoplastik əməliyyatlara
daha isti baxmaq lazımdır. Təbii ki, yenə də bir yanıltma olmasın. Bəzi hallar ola bilir ki, süd vəzi xərçənginin bəzi formaları, eləcə də xəstə ilkin bizə müraciət etdiyi zaman elə vəziyyətdə müraciət eləyə bilir ki, biz bu əməliyyatı ona hətta kimyalandan sonra növbəti etapda edə bilmirik. Ancaq bunun da çarəsi var. Yəni rekonstruktiv artıq burada onkoplastik yox, rekonstruktiv əməliyyatlardan istifadə edirik. Rekonstruksiya nədir? Yenidən formalaşdırmaq, süd vəzini yenidən əmələ gətirmək, belə deyim. Bunun üçün müxtəlif vasitələrdən istifadə edirik. Orqanizmin öz toxumalarından istifadə edə bilirik. Məsələn, tram əməliyyatı dediyimiz bir əməliyyat var ki, burada qarnın öndüz əzələsi, dərialtı piy toxuma ilə birlikdə köçürülür süd vəzi olan hissə çıxarılan hissəyə və orada yenidən süd vəzi formalaşdırırıq. Kürəyin enli əzələsindən bunu edə bilirik. Yəni orqanizmin müxtəlif hissələrindən fleblər çevirərək biz süd vəzini yenidən formalaşdıra bilirik və artıq kifayət qədər bu əməliyyatı etdiyimiz pasientlərimiz də var və onlar da məmnundur. Biz də çox məmnunuq ki, pasientlərimiz həyata daha fərqli gözlə baxa bilirlər. Çünki onlar hər səhər oyananda, əyinlərini dəyişəndə, nəsə də paltar dəyişəndə orada bir süd vəzi var. Çünki bu süd vəzi xərçəngi artıq çox yaxşı göstəriciləri olan bir xəstəlikdir. Sağalma şansı yüksək olan 10 il, 20 il, 30 il yaşayır xəstələr və hətta bu xəstəlik səbəbindən dünyalarını dəyişmirlər. Niyə onlar süd vəzindən məhrum olmalıdırlar? Və həm də bu onun üçün vacibdir ki, xanım orada süd vəzini görür və xəstəliyini unudur. Emosional faktor bu xəstəliyin müalicəsində çox önəmli əhəmiyyətə malikdir. Stres faktoru. Yəni orada süd vəzini görmədikcə daimi xəstə olduğunu pasient düşünür və nəticə olaraq da bu xəstəliyin daha da irəliləməsinə və yaxud da təkrarlamasına səbəb ola bilir. Ancaq əgər xanım stres keçirmirsə, artıq özünü xəstə hesab eləmirsə, unudursa, bu nə xoş. Ona görə də çalışırıq ki, orqan qoruyucu əməliyyatlara əhəmiyyət və önəm verək. Xərçəngin müalicəsində həmişə həkimlər tövsiyə edirlər ki, özünüzü pozitiv aparın, həyat davam eləyir. İnsan xəstəliyi əslində psixoloji olaraq qəbul edib, sağaldığını qəbul edəcək, sağalacağını qəbul edəcək daha doğrusu. O xəstəliyə də qalib gəlir, eyni zamanda süd vəzi xərçəngində. İstərdim ki, tamaşaçılara, izləyicilərə, bizi izləyən xanımlara öz tövsiyələrinizi verərdiniz. Süd vəzi xərçəngi olmamaq üçün, sağlam bir süd vəzi olması üçün biz nələrə diqqət edək? Birinci növbədə sağlam həyat tərzi keçirməyə tövsiyə edirəm xanıma. Çünki xanımlara artıq çəki, hərəkətsiz həyat tərzi birbaşa süd vəzi xərçənginin yaranmasına səbəb olan faktorlardan biridir. Çalışmaq lazımdır, çəkimizə nəzarət edək, aktiv həyat tərzi keçirsinlər. Məsələn üçün, xanımlar deyə bilər ki, həkim, mənim vaxtım yoxdur, idman salonlarına gedim, amma ən azı evə gedərkən avtobusdan biraz 1-2 dayanacaq öndə düşüb evə qədər piyada getmək mümkündür. Bunu edə bilərsiniz öz sağlamlığınız üçün. Qidalanmanıza fikir verin, çalışın işlənmiş qidalardan, paketlənmiş qidalardan istifadə etməyin. Təbii qidalara, tərəvəzlərə, ən çox tövsiyə elədiyim tərəvəzlərdən istifadə eləmək. Yəni yemək zəncirinizin başında tərəvəzlər durur. Sonrakı etapda meyvə, balıq, toyuq və ət məhsullarından da istifadə eləyə bilirsiniz. Təbii ki, bu rasionuna diqqət yetirməyi tövsiyə edirəm. Sonra öz-özünə müayinə çox əhəmiyyətə malikdir. Çox, yəni deyim ki, çünki bizə müraciət edən pasientlərin 95-97% özü süd vəzdə törəməni aşkar eləyir və bizə gəlir. Əsas olan nədir? Bu tərəməni vaxtında, daha kiçik ölçülərdə olanda bizə tapıb gəlsinlər, müraciət eləsinlər. Bunun üçün nə lazımdır? Öz-özünə müayinə. Ən azı ayda bir dəfə, ən azı deyirəm, süd vəzlərinizi güzgü qarşısına və yaxud da uzanarkən əllərinizlə yoxlamağınız önəmlidir. Çünki vaxtaşırı bunu edəndə artıq xanımlar öyrəşirlər və süd vəzlərində hər hansı bir dəyişkənliyi tez aşkar eləyə bilirlər. Bu çox önəmlidir. Həm süd vəzlərinizi yoxlayın əziz xanımlar, həm də qoltuqaltı nahiyədə bir əlinizlə yoxlayın. Orada hər hansı bir düyün əlinizə dəyir ya dəymir. Buna diqqət yetirin. Eləcə də dediyim kimi, mütləq şəkildə stressdən uzaq durun. İndi nə qədər bacarırsınızsa. Çünki stress həm süd vəzi sağlamlığına, həm də bütün orqanizmin sağlamlığına ciddi təsir göstərən bir faktordur. Çox sağ olun İndira xanım, təşəkkür edirəm müsahibəyə görə. Çox maraqlı bir müsahibə oldu. Həqiqətən süd vəzi sağlamlığı necə qorumalıyıq, əgər problemlə qarşılaşırıqsa, nələr edə bilərik? Hamısına suallarımızı İndira xanım cavablandırdı. Əgər sizə qaranlıq qalan suallar oldusa, şərh bölümümüzə açıqda yaza bilərsiniz.
Həkimimizlə əlaqə saxlamaq istəsəniz videonun üzərində nömrə qeyd olunur. İndi mən videonu həm TikTokda paylaşacağam, Instagramda, həm də Facebookda videomuzu izləyə bilərsiniz. Əlavə suallarınız dediyim kimi yaranarsa müraciət edin. Növbəti müsahibəmizdə də maraqlı bir mövzuya toxunarıq inşallah. İstərdim ki, növbəti müsahibədə kişilərlə bağlı bir müsahibə hazırlayaq. Çünki süd vəzləri qadınlarda ən çox problem yaratdığı halda kişilərdə də problemlər yarada bilir. İstərdim ki, gələn inşallah müsahibəmizdə bu mövzuya toxunaq. Növbəti müsahibəmizi gözləyin dəyərli izləyicilər. Biz izləməkdə qalın. Təşəkkür edirəm Mindira xanım. Görüşərik inşallah yenidən. Mən də yenidən. təşəkkür edirəm. Çox xoş oldu, çox maraqlı və faydalı bir müsahibə olacağına əminəm. Çox sağ olun. Sağ olun.